Əlilliyi müəyyən edilmiş şəxslərə kömək göstərmək, onların sağlamlığını mühafizə etmək və cəmiyyətə inteqrasiyalarını təmin etmək günümüzün ən aktual problemlərindən biridir. 2010-cu il, oktyabr ayının 5-dən fəaliyyət göstərən məhdud fiziki imkanlar üçün Naxçıvan Regional İnformasiya Mərkəzi məhz bu məqsədə xidmət edir. Əlilliyi müəyyən edilmiş şəxslərin, xüsusilə də əlilliyi müəyyən edilmiş uşaqların valideynlərinin sosial vəziyyətini nəzərə alaraq, fəaliyyətini sosial reabilitasiya yönündə inkişaf etdirən Regional İnformasiya Mərkəzində bu yöndə bir sıra bölmələr açılaraq istifadəyə verilmişdir. Mərkəzə müraciət edənlər ilk olaraq psixoloji dəstək xidmətində qəbul edilir. Psixoloji dəstək xidmətinə müraciət edən hər kəslə psixoloq tərəfindən konsultasiya aparılır. Qeyd edim ki, konsultasiya zamanı müraciət edənlərə müxtəlif psixoloji testlər tətbiq olunur. Müayinədən sonra isə həmin şəxslərin hansı bölməyə yönəldiləcəyi haqqında psixoloq tərəfindən rəy verilir. Mərkəzdə eşitmə və danışma qabiliyyəti məhdud olan şəxslər üçün daktil əlifbası və jest dili ilə dərslər tədris edilir. Mərkəzimizdə rar kitablarla təmin olunmuş zəngin kitabxana fondu vardır. Eyni zamanda burada müasir texnologiyalardan istifadə üçün şərait yaradılmışdır. Belə ki, kitabxanadakı kompüterlərdən görmə qabiliyyəti məhdud şəxslərin istifadəsi üçün brail displeylər quraşdırılmış, görmə qabiliyyəti zəif olan şəxslər üçün video layif böyüdücülər mövcuddur. Həmçinin mərkəzdə görmə qabiliyyəti məhdud şəxslər üçün ayda bir dəfə olmaqla köhnə işıq jurnalı, məktəbli oxucular üçün isə dördə bir dəfə olmaqla şəfəq jurnalı brail əlifbası ilə nəşr edilərək oxucuların istifadəsinə verilir. Mərkəzdə fəaliyyət göstərən kompüter otağında tədrisə cəlb olunan şəxslərə ilkin kompüter girişləri və ofis proqramları öyrədilir. Mərkəzdə ilk olaraq fəaliyyətə başlayan defektoloji bölmədə nitq qüsurundan əziyyət çəkən şəxslərin reabilitasiyası təşkil olunur. Onu da qeyd edin ki, əgər ehtiyac duyularsa, beneficiarlara loqopedik masaj da tətbiq olunur. Mərkəzə müraciət edən uşaqların, xüsusilə də əl-qol koordinasiyası zəif olan uşaqların reabilitasiyasında klinik oyunlar otağından istifadə edilir. Bütün bunlarla yanaşı, mərkəzdə əlilliyi müəyyən edilmiş şəxslərin kiçik motorikasını və əmək qabiliyyətlərini inkişaf etdirmək üçün əmək terapiyası otağı fəaliyyət göstərir. Qeyd edin ki, əmək terapiyası otağında benefisiarların bədii tikmə, toxuma, applikasiya kimi xüsusi bacarıqları inkişaf etdirilir. Hiperaktiv və diqqət zəifliyi olan şəxslərin reabilitasiyasını təmin etmək üçün mərkəzin tərin bərpa otağında PlayStation aparatı vasitəsilə seanslar aparılır. Mərkəzdə fəaliyyət göstərən xüsusi bölmələrdən biri də musiqi terapiyasıdır ki, buraya müraciət edənlərin musiqi üzrə istedadları aşağılanır və bu yöndə inkişaf etdirilir.